Kanalımıza müraciət edən Göranbay rayonu Eyvazallar kənd sakini Həbib Cəfərov bildirir ki, baxmayaraq ki, o Göranbay rayonu Eyvazallar kəndində anadan olub, hazırda Mingəçevir şəhərində övladları ilə birlikdə yaşayır. Mən qohumumun yanında adı qeyd edilən kənddə fermada işləyirdim. 2011-ci ildə yay aylarında fermada güclü yanğın oldu və onu söndürmək mümkün olmadı və nəticədə çoxlu heyvan məhv oldu. Hansı ki, sübut olundu ki, fermanı həmin vaxtı mənimlə yaşayan qadın yandırıb, yəni əlaqədar qurumlar bunu sübuta yetirdilər. Ancaq sonradan güya bu qadının dəlili kağızı var adı ilə onu işdən kənarlaşdırdılar və mənə yerli məhkəmənin hökmü ilə 45 min manat cərimə kəsildi. Bu işdə böyük haqsızlıqlar oldu. Yanğından çəkilmiş foto şəkillər və s. faktlar istintaqdan və məhkəmə qurumundan gizlədildi. Mənim yanğın barədə lazımi yerlərə məlumat verməyim nəzərə alınmadı. Hansı ki, polisə və digər əlaqədar qurumlara, yanğın söndürənlərə mən məlumat vermişdim. Mənə cəza kəsildi, mən bütün məhkəmə instansiyalarına müraciət etdim, ancaq heç bir təsiri olmadı və bugün mən övladlarımla bərabər Mingəçevirdə yaşayıram və uzun illərdir ki, həmən bu cərməni ödəyib qurtara bilmirəm. Hazırda ahlı yaşımı yaşayıram. Qeyd edərək adı çəkilən şəxs bildirir. Hörmətli izləyicilər, xahiş edirik ki, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Burada adı çəkilən şəxslərin də mövqeyini məmuniyyətlə dinləyib ictimailəşdirməyə hazırıq. İndi isə gəlin şikayətçinin şikayətini öz dilindən eşidək. Buyurun, izləyin. Mən Cəfərov Həbib Ədiloğlu, 1950-ci təvəllüd, Göranboy rayonunun Ayvazallar kəndində anadan olmuşam. Hal-hazırda Mingəçevir şəhərində yaşayıram o evlatlarımla. Hadisə həmin kətdə baş vermişdi. Qohumumun yanında fermada işləyən müddətdə yanğın olmuşdu. Yanğını söndürə bilməmişdilər. Orada xeyli heyvan tələf olmuşdu. Beləcə məni onunla bərabər şərləyiblər. Hal-hazırda mən ona pul cərməsi ödəyirəm. Nətəri deyərlər. Hadisə necə baş verib? Ətrafı deyin. Yanğın necə baş verib? Deməli, günüz saat 12 radələrində yay vaxtı. Hava təxminən 30 dərəcə istidə baş veribdir. Gəldim heyvanlara yem verib, qapını bağlayıb, yıxılıb yatmışam. Mən yatan müddətdə yanğın baş veribdir. Yanğını axtarılıb, ancaq dəqiqləşdirilib ki, yaşadığım qadın yandırıb, sonra da bunun əlində güya dəlli kağızı var, belə məni şərləyiblər, mənim boynuma, hər şey mənim boynuma yıxıb, məhkəmə mənə iş kəsib, pul kəsibdir. Neçənci ildə? 11-ci ildə, 1911... 2011-ci ildə? 2011-ci ildə məhkəmə müddətində məni cərimə kəsilibdir. Cərimə böyük 45 min manatdır. Ondan əlavədə ki, haqsızlıq olub, düzgün aparılmayıb. Çünki yanğın müddətində şəkillər çəkilib, nətəri olub, hamısını gizlədiblər. O, heç bir şey əsas tutmadan mənə cərməni veriblər. İndi hal-hazırda cərməni ödəyirəm, evlatlarımın yanında yaşayıram. Siz özünüz müraciət eləmişsiniz deyəsən polisə də yanğınız? Hər yana mən operasiya məhkəməsinə də şikayət eləmişəm. Ondan sonra Bakıda bir neçə qurumlara, böyük qurumlara hamısına şikayət eləmişəm. Prezident aparatından belə getmişəm, ancaq heç kəs mənim şikayətimə baxmayıbdır. Hətta prezident aparatında məni qəbul eləməyiblər, qaytarıblar, qoymayıblar şikayətimi axıra kimi eləyim. Belə də haqsızlıq mı ola bilər? Mətbuata da müraciət eləmişsiniz, deyirsiniz? Mətbuata da müraciət eləmişəm, bütün telestudiyalarda, hamısında, heç birində mənə heç bir reaksiya verməyiblər. Ancaq bir dənə ASTV-də
ASTV'de da. ASTV'de zarım verilişində 3 gün reklamım gedib, ondan sonra kəsilibdi. Çağrış da olmayıb, heç bir işə baxılmayıb. Hətta Milli Məclisə gedib orada da şikayətimi bildirmişəm. Regional getmişəm. Bərdə rayonu regional, Mingəçevir Bərdə rayonunun regionalına getmişəm. Regionalda da mənə yazmışam, ərcə vermişəm, heç bir cavab gəlməyib, ona görə beləcə qalmışam ortalıqda. Hal-hazırda o...